Təltiflərlər sistemi ən mühüm dövlətçilik hadisəsi olduğu üçün ciddi hazırlıq, ümumxalq rəyinə nəzər alınmasını tələb edir. Tarixi təcrübəyə baxsaq, SSRİ-də 22 adda orden, 8 adda medal olub. Qardaş Türkiyədə ordenlərin sayı 21, medallar isə 19dur. Ən məşhuru Fransız ordeni olan Fəxri Legion ordenini Napoleon Bonapart 1802-ci ildə özü təsis edib. Əgər biz müqəddəs savaşın ən böyük qələbələrini mükafatlandırarkən Əmim höcdrənin nəzər alırıqsa, onda tam əminliklə Ali Baş Komandanın adı və təltifi ilə bağlı milyonlarla insanımızın vahid bir tələb istəyinə də ehtiramla yanaşmalıyıq. Çünki bu müharibənin son 200 ildə bənzəri olmayıb. Ona görə də 21-ci əsrin ordenləri sırasında Azərbaycana xidmətə görə İlham Əliyev ordeninin olması hər birimiz üçün iftixar isə olar. Zənn edirəm ki, biz ə, Ali Baş Komandanımızın adı ilə bağlı olan ə, ordenin təhsisi İş növbədə onun e, yəni xalqın ona e, mükafatlandırılması kimi onun e, bu igidliyinin, qəhrəmanlığının qiymətləndirilməsi olar. Eləcə də bir daha söylüyorum ki, Britaniyanın həyatına, Almaniyanın, Avstriyanın 200 200, bəlkə 300 illik həyatına baxdığınızda görəcəksiniz ki, e, dediyimiz nümunələr var. Ordenlər birinci şəxsin, rəhbərin adı ilə təsis olunub. Bu o izdən biz konkret olaraq hesab elirik ki, Ə, Azərbaycana xidmətə görə İlham Əliyev ordeni. Bu bizim ə, məlum ə, o iyerarxiyada orden və medallar o təltifsırasında, siyasısında ən şərəfli yerdən, yüksək yerdə dayanan xüsusi bir ə, orden olardı. Zənn elirəm ki, bununla bağlı ə, müvafiq əsasnamədə hansı rəşadatı, hansı xidmətləri, hansı iğidliyi göstərən insanlar məs Bu adı bu ordeni qazana bilər onun belə demək mümkünsə real əsaslarını, əsasnaməsini formalaşdırmaq, normativ bazasını formalaşdırmaq mümkündür. Belə hesab elirik ki, Azərbaycan dövlətinə xidmətə görə Xilaskar Sərkərdə ə, yaxud da ki, Hünər və Fəxrət ordeni kimi variantlara da baxıla bilər. Özənləyirəm ki, birinci növbədə Azərbaycan dövlətinə xidmətə görə, Azərbaycana xidmətə görə İlham Əliyev ordeni Bununla bağlı məsələni artıq Milli Məclisdə ki, biz e, yəni komitə rəhbərliyinə təqdim etmişik. Çox ümid varıq ki, məsələ ilə bağlı müvafiq addımlar atılacaq və Azərbaycan xalqının iradəsinə rəğmən Azərbaycanın xidmətə görə İlham Əliyev ordeni təsis olunacaq və o millətimizin qəhrəman, igid evladlarına, e, oğullarına, o e, e, yəni hünər göstərən asker və zabitlərinə təqdim olunacaqdır lakin elə isə bilirik ki o orden bu müstəsna azsaylı insanlara ki təqdim oluna biləcək orden ilk növbədə ali başkomandanımızın özünə təqdim olunur